Akşamı seyir olsun. Bugün gün orta saatlerinde de ben vaxt imkan tapıp sizlerle efirde az da olsa dertleşe bildim. Dərdi bölüşmek yaxşı şeydir. İnsan yüngülleşir. Özünü sərbəst hesab zənn edir həmişə. Əlaxsus bugünkü bu karantin qadağalarının olduğu günlərdə daha çox vacibdir belə dərdləşmələr, belə efir görüşmələri. Təbii ki, xoşlayanlar oturur dinləyir, xoşa gəlməyənlər də dinləməyəcək və yaxud imkanı olanlar birbaşa efir zamanı dinləyir və yaxud da imkanı olmayıb baxmayanlar sonradan müxtəlif paylaşımlarda, saytlarda, səhifələrdə baxa bilirlər. Mən bugün günorta 5-ci kolon qruplaşmaları haqqında kifayət qədər bildiklerimi sizlerle bölüştüm. Kimlerdi o 5. kolon? Onlar vahid bir güvvede birleşipler mi? Yoksa bir neşe gruplarda birleşip birbirine karşı mı mübarizeler yaparlar? Bu hafta şifayet kadar məlumatlar verdi. Lakin defalarla bax, məhz o karakterli insanlar, o qrup mənafiyindən və yaxud da hansısa kolon mənafiyindən çağırış eləyən insanlarla özümün aramdakı fərqlərdən bir neçəsini bir neçə dəfə efirdən söyləmişəm. Bugün hesab edirəm ki, o fərqlərdən növbəsini də söyləyim. Bilsinlər bizim aramızdaki fərqlər nədir? Niyə bunu eləyirəm? Ona görə bu fərqləri mən dönə-dönə göstərməyə, aşmağa, hamıya çatdırmağa cəhd eləyirəm ki, o cür insanlar məndən incik qalırlar. İnciyirlər, küsürlər, eləsi var başqa yerlərdə gilə eləyir, eləsi var eyham vurur mənə. Mən bunları deməliyəm. Biz hamımız bir-birimizi, həqiqətən kimliyimizi tanımalıyıq. Həqiqətən bilməliyik ki, mənim yol getdiyim və yaxud da yol gedəcəyim insan kimdir? O məni yarı yolda qoyub geri dönməyəcək ki, və yaxud da yarı yolda arxadan mənə həmişəki zərbələrdən yenə vurmayacaq ki. Bax, bu hal hamı üçün vacib haldır. Əlaxsus evlatları gənc olan valideynlər üçün vacib aldı. Qohumları, qohum əqrabası gənc, müharibə devrini görməmiş dəliqanlı gənclərin qohum əqrabası üçün lazımdır bu. Fərq mənlə, mənim çağırışlarımla. Bax, onların çağırışları, yəni belə deyək də sizlərin arasındakı fərqlərdən biri də odur ki, mən bu çağırışımı artıq hamı bilir. Xaricdə də, daxildə də hamı bilir ki, Cəmal Əhmədov nə istəyir? Bu sualı dəfələrlə özüm qoyub, cavabını da vermişəm. Bunu mənim nə istədiyimi soruşmaya ehtiyac qalmayıb. Bu barədə sual verməyə ehtiyac qalmayıb. Mən bunu dəfələrlə demişəm və yenə də təkrar edirəm. 28 ildir mən bu çağırışları eləyirəm. Düz 28-dir. Bunu mənim dəfələrlə sübut etməmə ehtiyac yoxdur. Bütün çağırışlarım da arxivlərdə var canlı şəkildə. O cümlədən vaxtı ilə kimlərsə Allah ölənlərə rəhmət eləsin. Heç mənim xəbərim də yox idi. Yadımdan da çıxıb çoxu. O vaxtlar, o döyüşlərin ağır vaxtlarında çəkiblər, öz arxivlərində saxlayıblar. Bugün üzə çıxardırlar və hətta özüm də baxıram ki, mənim o devrki
çağrışlarımla, isteğimle, bugünkü çağrışım, isteğim arasında fark yoktur. Hemişe belli olmuşum. Hemişe talebim, hayşim, minnetim, yalvarışım, çağrışım bundan ibaret olur ki, öz problemimizi özümüze karşı təzik vasıtasına çevirmeyiz. Hemişe çağrışım belə olur. İlk növbədə Qarabağ, ilk növbədə Qarabağa qayıtmağımız, ondan sonra hakimiyyət dəyişliyimiz və yaxud da hakimiyyəti devirməyimiz. 88-də də belə olub, 89-da, 90-da, 95-də, hamısında belə olub, 93-də də belə olub. Həmişə mənim çağrışım bundan ibarət olub. Və bircə nəfər də olsa belə çıxıb qarşıma fark qoya bilməz ki, akşi, sənin kütləvi qayıdış çağırışına görə bu 28 il ərzində xətya bircə nəfəri çağırıb incidiblər, inzibati qaydada və yaxud da cinayət icrası qaydasında həbs ediblər. Yoxdur belə insanlar. Tək 2019-cu ildə 21 sentyabr çağırışlarını biz edəndə bir nəfər mənim sabiq iş yoldaşımlarından birini ilə Akif Nağının idarəsinin yanından çağırıblar Akif Nağının idarəsinin yanındakı polis bölməsinə axşamdan. Səhərə qədər saxlayıblar ki, bu nə təbliğatlı eləyirsən? Niyə eləyirsən, məqsəd nədir? O da maşallah, sabahlı insandır, tanınmış insandır, döyüşçüdür. İzah edib, yaxşı, bu çağırış flankəsin çağırışıdır. Mən də paylaşılan təbliğat eləyirəm. Burada da heç bir cinayətkar çağırış yoxdur. Bir o şəxsi bir dəfə o cür çağırıb, vəziyyəti örgəniblər, o da oradan sərbəst buraxılan kimi dərhal mənə zəng edib. Heç mən ona qədər bilmirdim ki, o şəxs Bakıda yaşayır. Neçə illərdi görüşmürük biz. Zəng edib ki, rəis, belə bir əhvalat olub, mənim də yanımda sənə zəng elədilər, səndən danışdılar. Düz deyirdi. Mənə zəng eləmişdi o bölmənin rəisi. Mən də demişdim, buyurun, gəlin. Gəlməyə imkanlarınız yoxdursa, mən özüm təcili yardım çağırım, gəlsin həkimlərimlə bərabər, mən deyim ki, məni xəstəxanaya yox. Aparım plan bölmənin rəisinin yanına, mən ona qapıdan girək ki, bir təhbircə söz deyəcəm. Sən onun düz alnına, onluğa vurulmuş kimi bir cavab vurub gələcəm. Sağ olsunlar, başa düşdülər, özləri gəldilər. Tək onlar yox, onlardan da yuxarı bəzisəli şəxslər gəlirlər. Bax, bu gördüyünüz stolumda, süfrəmdə, çay süfrəmdə əyləşdilər, mənlə xeyli dərdləşdilər, söhbət elədilər, tanıdılar, bildilər və subutata ehtiyac qalmadı ki, mənim o çağırışlarımda hansısa bir cinayətkar çağırış var. Getdilər, məsələn, bununla da qurtardı. Bu 28 ildir. Davam edəm. Son 5 ildə isə dayanıb durmadan təkrar edilən mənim gəlin kütləvi halda heç bir qayda qanun pozmadan qayıdaq tərk elədiyimiz yurtlarımıza. Bax bu çağırışıma görə bugünə qədər bir nəfər olsun bir yerə çağırıb hüquq mühafizə orqanları incitməyiblər, soru-sual etməyiblər. İnzibati qaydada cərimə və yaxud da həbs etməyiblər, cinayət qaydasını tutub dürməyə göndərməyiblər. Lakin, buyurun ağalar, cənablar, bəylər, xanımlar, 28 ildir sizlər də çağırışlar edirsiniz. Çağırışınız bundan ibarətdir. Gəlin, rejimi tək söhbət İlham Əliyevdən yetmir. Söhbət əvvəlki rəhbərliklərinə gedir, hamısından gedir. Gəlin, rejimi devirək, ondan sonra Qarabağ məsələsini həll edə biləcəyik.
Sizin de çağrışlar budur. Mənim de çağrışımı dedim. İndi fark nədədir? Fark ondadır ki, mənim çağrışlarıma görə bir nəfəri çağırıb incitməyiblər. Azadlıqdan məhrum etməyiblər, cərimə etməyiblər, inzibati qaydada həbs etməyiblər. Sizlərin isə çağrışlarınıza görə bu 28 ildə ən azı təxminən bir 7-8 min nəfər zindan zülmü sürür, zindan ömrü sürüdür. Təxminən onlarla insanlar həyatını itirib. Bəli, həyatını itirib də öldürülüb. 10 minlərlə insanlar həbsxana yollarında, zindan yollarında zülüm zillət çəkib. Valideynlər, qohum əqrabalar, qardaşlar, bacılar, əmilər, dayılar, dostlar, tanışlar. Nəzarətçilərə gedib orada minnət götürüb yalvarıb yaxarıb. Onlarla ailələr dağılıb, ər düşüb uzun müddətə həbsxanaya. Mən ad çəkmək istəmirəm ki, məhz hansı dəstələrdir. Cavan gəlin olub, yoldaşı evdə deyib, yox, mən oturub onu 20 il, 15 il gözləyəsi deyiləm. Ailələr dağılır. Beləliklə, indi gəlin özünüz hesablayın. Görün, neçə-neçə insanların həyatını zindanlarda çürütmüşsünüz. Neçə-neçə ailələrin dağılmasına bahisgar olmuşsunuz. Neçə-neçə insanların həyatını itirməsinə bahisgar olmuşsunuz. Amma hamınız sağ salamazsınız. Məndən də maşallah. 10 dəfə yaxşı yaşamışsınız, cavan da görükürsünüz. Allah ömür versin, həmişə yaxşı yaşasınız, həmişə sağlam və cavan olasınız. Amma onda mənə deyin görüm, bəs siz hansı abırla və yaxud ağılla generalları qınıyırsınız? Xalqın balalarını apardı, güdaza verdi, oldu qəhrəman. O qəhrəmanla siz qəhrəmanların fərqi nədədir belə halda? Onlar da güdaza verib qəhrəman olub, siz də güdaza verib qəhrəman liderə dönmüşsünüz. Fərqiniz nədədir bala? Niyə boynunuzu almırsınız? Niyə etiraf eləməyə cəsarətiniz, cürətiniz çatmır? Deyəsiniz ki, bəli, düz deyirsən, 10 minlərdən insanlar zülmən türmələrdə ömür sürüb, onlarla insanlar həyatını itirib, onu bu rejim eləyib. Deyəsiniz də bilirəm. Amma unutmayın. Dəyişən bəs bunu bilə-bilə, niyə o biçənin qabağına itələyirdiniz bu insanları? Ağlınız kəsmirdi, gözünüz görmürdü. Və əgər o biçən qarşısına keçəni doğruyursa o maşın, o mexanizm, niyə bu cəmaatı itələyirsiniz onun qarşısına, özünüz çəkilib arxada sağ salamat qalırsınız? Niyə? Niyə? Bax, fərqlərimizdə biri də budur. Digər fərqimizi də mən dəfələrlə demişəm. Qanunların müzakirəyə çıxarılması zamanı susmağınızı, o mürtəci qanunlar qüvvəyə minəndən sonra, əhaliyə qarşı icraya yönələndən sonra ayağa qalxıb, ay haray, mürtəci qanundur deyə çıxırmağınızı. Əgər xalqın həqiqətən qayğısına qalırsınızsa, niyə o qanunlar müzakirəyə çıxarılanda qalxmırsınız ayağa ki, ey, elə qanun qəbul eləmə. O cür qanun bu xalqın, bu millətin, bu əhalinin əleyhinə qanun olacaq. Bunu eləmirsiniz. Amma gözləyirsiniz, marğa yatırsınız. O bir söz var, ey, biz Qarabağlılarda girəvə zəlilləri. Girəvə zəlilləri kimi güdürsünüz, o qanun qəbul edilir. İcraya yönələndən sonra başlayırsınız, əlinizə fürsət düşü baxın. O fürsətdən, o girəbədən istifadə eləmə. Qalxın bu mürtəci qanun qəbul eləyənləri devirək. Bax,
sizle benim farkımın biri de budur ki defalarla demişim. Ama ben hile eləmirəm. Tək başıma olsam da Allah'a şükür Markın arxivi en ədalətli arxividir. Dəymir, toxunmur. Olduğu kimi saxlayır. Elə bu bir tərəfdən Allah ömürlərini uzun eləsin. Bu sistemi düşünüb tapan bu kibernetikanın banisləri, mühəndisləri sağ olsunlar. Bu elə dəqiq bir sistemdir ki, bunda sarpıtmaq sağa sola tağəməd olun söz olmasın. Burcutmaq yoxdur. Nə deyirsən oradadır. Nə vaxt demişsən, hansı saniyədə demişsən o arxivdədir. Səsli, görüntülü durur və yaxud da yazılı durur. Bax, nə vaxta qədər siz özünüzdəki səhvi yox. Bu səhv deyil. Bu xalqın, millətin taleyi ilə oynayanda səhv olmur. Çünki adını qoyuruq ki, qaş düzəldirik, vurub cəmaatın gözünü çıxardırıq. Bu səhv deyil. Bu qəsdir. Özdə cinayətkar qəsdir. Başqa bir şey deyil. Fərqin biri də budur. Növbəti dəfələrdə fərqləri bir-bir sadalayacaq. Mən demirəm ki, sizlər hamınız məhv edilməlisiniz, mən lider qalmalıyım. Yox, onu deməyin. Heç elə fikri ağlınıza da gətirməyin. Sadəcə olaraq, milyonlarla canlı şahidlərdən biriyəm deyə bu hadisələrin, son 32 ilin hadisələrinin içində, daxilində o cərqəd olmuşam deyə. Ola bilər ki, bəzi insanlar nəyə görəsə susur, dillənmir. Amma mən sağlamlığımı itirsəm də dillənməməyi bacarmıram, susmağı bacarmıram. Kimin xoşuna gəlsə də, başa düşürsünüz nə deyirəm, kim olur olsun, mənim üçün fərqi yox. Bir cana boşlayan mən, rəhmətliyin uşağı, görün neçə müharibələrdən Allah Taala məni sağ salama çıxardıb gətirib. Qənimətə qalmış adamam. Belə desək də o keçmiş döyüşçülər bilirlər. Abala trafeyin biri də mənəm də. Gəlib satmışam bu vəziyyətə. Valla qənimətə qalmış insanım mənim üçün fərqi yoxdur. Mənim üçün fərq həmişə dediyim ki, o yurtlara qayıtmaqdır. O yurtları Arakelinlə Haqanışa verməməkdir. Sizinsə niyyətiniz ortada, planınız ortada. Tərpənəndə deyirik ki, plankəs qoydu bizi qaçdı, səngərdə qoydu qaçdı. Düz də deyirik, yalan demirəm ki. Yalan demirəm ki, mənlə bərabər Ağdamda səngərdə bir o qədər insan vardı. Geri söndük, qardaş, yerdə dəhşətdir. Müharibə zadiyyatdan çıxıb, Ali Baş komandan qeybə çəkilib, yoxdur. Radioda çığırır, qəzetlər də bağırır, televizorda çığırır. Milli məclisdəki iclasların harayı ərşə qalxıb, tapılmır. Yalan demirəm ki, olub ki, deyirəm də bunu. İndi də başqatmanı bax bu mərhələyə qədər gətirmişik müxtəlif yollarla. Müxtəlif üsullarla, hətta Tovuz hadisələrinə görə də həm o cür başqatdıq, həm bu cür həbslərlə başqatdıq. Dəfələrlə demişəm, əsl həqiqət yalnız məhkəmənin prosesin gecikində biləcəyi. İstər o tutulanları buraxsınlar təqsirsiz kimi, istər saxlasınlar, cəzalandırsınlar təqsirli kimi. Bütün bunlardan asıl olmayaraq, əsil həqiqət o zalda əyləşmiş, o prosesi dinləyənlərə məlum olacaq. Əsil həqiqət ki, kimi haqlı tutdular, kimi haqsız tutdular. Bununla da başqadır. Lakin, indi də təzə süt ortaya. Əli Kəlmi deyir ki, həbs edilənləri İlham Əliyev, burax əvəzinə məni tutdur. Fikir verin. Sizə dədəm nənən qurban, dədəniz nənəniz mənə qurban. Bu adam hüquqşünasdır, bu adam dövlətin prezident aparatında o boyda şöbənin, hüquq şöbəsinin, qanunvericilik şöbəsinin
birbaşa rəis işlenmiş adamdır. Bu adam 30 ilə yaxındır partiya sədridir. Bu adamı bütün dünya tanıyır. Bu adam nə deyir? Onları bırak məni tut olun nəbəsinə. Əli Kərim Bey, hansı ölkənin prosessual qanununda təklif elədiyin icaza var? Hansı ölkənin? Mozambikin, vallahi yok. Guatemala'da Hazreti Abbas hakkı yok. İslam hükümetinde andolsun Allah'a yok. Orada herkes öz cezasına cevap dedi. Herkes öz əməlinə cevap dedi. Ne bileyim, belki o başka planetlerde heyle bir prosessual hüquq var. Benim haberim yoktu. Sen ne taradın sana? Necə yani? Onlar təksirsizdir. Onların təksiri yoxdur. Məqsədiniz filandır, keçməkəndir. Bu repressiyadır, nə bilim nədir. 32 ildir dediyimə. Sanki kimlərəsə hesabat verirsək. Açıq-açıq görükür də bu. Qardaş, sən nə təhrik uçuyansın? Buyur, qoy özünün səhifəndə. Göstər ki, belə bir prosessual hüquq norması var. Əli Kərimli, o tutulan adamlar az yaşlı uşaqlar deyil, sən də onların valideyni və yaxud da himayədarı kimi gələsən ki, onlara təyin edilmiş cərimə cəzalarını valideyni və yaxud da himayədarı kimi mən ödəməliyəm və buyurun ödəyirəm. Bu, cinayət icraatı qaydasında aparılan cinayet işidir. Dediğim kimi, Azərbaycan Respublikasının cinayet prosessual qanunvericiliğinde senin təklifin kimi bir madde yoxdur. Sen bunu hardan düşünüb demişsin? Bəyən bu ucuz reklam deyil nədir? Ucuz reklam deyil nədir? Sen özün de yaxşı bilirsən ki, kiminsə əvəzinə onu bırakıp səni tutmaq qanunda yoxdur. Bunu bilə-bilə nəyə deyirsən? Niyə deyirsən? Hansı motivlə deyirsən? Öyle deyirdin, deyirdin, daxıra kimi də deyirdin ki, o tutulanların heç birinin təksiri yoxdur. Təksirsizlər, repressiyadır. İlham Əliyev rejimi Azərbaycan Xalq Cəbhəsi partiyasına karşı növbəti repressiya yapar. Mesela bunu da hesabat verdiğin adamlar da, cemaat da başa düşeceydi. Bəs o sona yakın onları bıraksınlar, məni tutsunlar. Hansı qanunda yazılır? Elə bir qanun yer üzerinde yoktu Ali Kərim. Yoktu. Olmayan bir qanunu Sənin kimi hüquqşünasın, sən öz də pis oxumamışsan, sən çox gözəl təhsil almışsan. Hüquq elmini də maşallah, gözəl bilirsən. Baxmayaraq ki, əməliyyat istintaq təcrübən yoxdur, amma qanunvericiliyi çox gözəl bilirsən. Olmayan bir qanunvericiliyi haqqında təklif verməyin özü, özünü reklam deyil nədir? Və yaxud da məqsəd mənəmsə mən heç partiyanın qurultayında namiz etdiyimi də irəli sürmürəm. Mən anlamıram. Niyə? Güya bu hökumət istəsə bax general Raul kimi insan öldürüldü. Allah rəhmət eləsin. Jurnalist filankəs kimi podyezində filankəs öldürüldü. Və o öldürülənləri, qətlə yetirilənləri sadalamağın adı yoxdur. Bunu bütün dünya bilir. Sən onlardan artıq kişisən. Səni güya öldürmək çətindir ki. Eğer səni məhv eləmək istəsələr, 15 dəqiqə sənə baxsa, heç 15 dəqiqədə ehtiyac yoxdur. 15 dəqiqədə ehtiyac yoxdur. Bunu bilə-bilə bu cür ucuz
sözün əsl mənasında ucuz. Nəyə lazım? Bax, fərqlərin biri də budur. Tək söhbət əli kəlmədən getmir, digərlərindən də gedir. Digərlərindən də. Keçən dəfə mən çıxış eləyəndə, oh, yas yerindən, dəfindən qayıdıb gəlmişdim. Vaqif Əlisoy yadınızdadır da, zəng elədi, mənə başsağlığı verdi və başladı ki, o yazmısan, ey, Yağım Məmmədoğun bu təklifinə niyə cavab vermiyiblər, ona münasibət bildirim. Mən də dərhal dedim ki, yeri deyil, yeri deyil. Sən burada mənə başsağlığı verirsən, dalın da çöyürsən münasibət bildirməyə. İndi bu münasibətini bildir Əlisoy. İndi Yasın yedisi də çıxıb sərbəstsən. Bu gün də məndən bir heylə yazışmısan. Özün də şəxsən, heç kim bilməsə də sən Əlisoy Əliyev bilirsən ki, mənim bu dəfə 60-am 2-yə çıxardacam 8-yə. Bunu qəşəb bilirsən, qəşəb başlaşırsan. Bu nizah ilinə Yaqub Məmmədov o cür təklif edir. Devlət televiziyası ilə adımızı çəkir. Əbülfəzəl Şibəyə müraciət edir. Bir, yoxdur. Yoxdur. Sonradan Milli Şura yaratdıq. Milli Şuranı da yaratdığınız rəhmətlik nədə adı? Hacı Abdül. Çıxdı Milli Şurada, yaxşı dedi elə Tamerlan Qarayevindən İsa Qəmbərə ki, yox, elə hamısıdır, yekunudur. Durur, ey, bu akıblər hamısı durur. Bax, Ona görə də mən deyirəm ki, mənim bu 28 ildəki çağırışıma görə bir nəfərin başı ağrımayıb. Amma sizin o cür çağırışlarınıza, attığınız adımlara görə, görün neçə-neçə sadaladım insanlar ömrünü itirib, həbsxana, zindan həyatı sürüb, şəxsən sən, Əli Kərimi də iki dəfə üst-üstə hərəsində bir gün, iki gün o yaxşı olanların sözü olmasın. Sırok otumuza. Mənim məqsədim müxalifətən deyənləri ad-bad sadalamaq deyil. Onsuz da bunu hamımızı, böyük həriflərlə hamımızı, bu Azərbaycan cəmiyyəti, Siyasi, ictimai səhnə deyək də, sözün əsr mənasında səhnə. Olanların hamısını sonuncusundan tutmuş birincisinə qədər tanıyır. Hər kəsin də sonuncusundan tutmuş birincisinə qədər özünə məxsus siyasi, ictimai, maddi, fiziki və s. gücü var. Hər kəsin özünə qədər. İndi aşağıdan yuxarı sadalayın. Görün, faktik olaraq ən güclüsü kimdir? Təbii ki, gücümüz çatmayan şəxs ən güclü şəxsdir. Sən də özünü ilə çıxardırsan ki, güya sənə heç kimi gücü çatmır. Güya hamını tuta bilirlər, amma səni tutmaq mümkün deyil. Bu, əsasız iddiamdır. O, işinə verdiyin sənə verər. Niyəsən? Niyəsən? Elə bilsən, elə mabinlərin tutulan deyərsən də. Tutulmayan mabinin qalmadı. Və yaxud da digərimiz. Mən söhbət yer çəti gətirdi deyə Əli Kərmidən söhbət elədim adına. Ümumilikdə götürəndə hamısı. Hamısı. Bütün siyasi partiyaların hansına girsən, orada bir tablo var. Falan partiyanın siyasi məhbusları. Düzəltmişsiniz, açmışsınız, şüarlar var. Siyasi dustaqları azaddır, həmişə demişəm. Sizlər yalnız o şüar hesabına yaşamışsınız. Bəli, yalnız siyasi dustaq falan kəslərə azaddır şüarının hesabına O kürsülərdə oturmuşsunuz, o şəraitdə yaşamışsınız. Dəfələrlə demişəm, heç birinizin
kəsafatınız yoxdur. Nə qoyunçuluq, nə maldarlıq, nə əkinçilik, nə zavodunuz, nə fabrikiniz. Bir sözlə, ictimai faydalı əməklə məşğul olursunuz. İctimai siyasi faydalı hərəkətlərlə məşğul olursunuz. Bunu deyərsiniz. Lakin, nəyin hesabına dolanırsınız? Sərdar Cəlaloğlu bilirəm ki, bəli, universitetdə pedagoji fəaliyyətlə məşğuldur, onunla ailəsini dolandırır. Dolandıra bilər. Amma o boyda partiyanın o universitetdən aldığı əmək haqqı ilə saxlaya bilməz. Bu mümkündür. Elə bu elementar məntiqdir bu. O cümlədən hamınız. Nəyin hesabınadır? Hardan alırıq bu maliyyə vəsaitlərini? Katibələrə verməyə, can güdənlərə ödəməyə, sair texniki işçilərə ödəməyə. Həmişə demişəm, yenə də deyirəm. Allahın altında mən olaydım vergilər naziri və yaxud da başqa həmin sahəyə səlahiyyətli şəxs gələrdim digər hüquqi şəxsləri yoxladığım kimi siyasi partiyalarında bax o məsələlərin yoxluğu çıxardıb qoydum ortaya. Əmək haqqı verdiyin texniki işçiyə qanunla ona verdiyin müəyyən faizini ödəmirsən sosial təminata? Yox. Hardan alıb ödəmirsən o pulu ona? Yoxdur, cədbəl yoxdur. Çöldən çölə. Birinizdə cədbəl yoxdur. Əmək haqqı cədbəli yoxdur. Demirəm, bəlkə bir-iki dənə heylə hansısa illərdə cədbəl düzəldib tullamışsınız ona. Bəs bu, hardan bu pul? Bəs o cəmat dəlidir, gəlib könüllü olaraq. Yenə cavan yeni yetmə olsa dərəməşi. Valideyninin hesabına yeyir, içir, dolanır, geyinir. Boş vaxtlarında da gəlir siyasi partiya üzvü kimi könüllü olaraq texniki işçi kimi orada işləyir. Axı o texniki işçilərinizin hamısı yekə-yekə arvadlar, yekə-yekə ağsaqqal ailə sahibidir hamısı. Hamısı ailə sahib. Bəs bunlar bu ailəni nə ilə dolandırsın ki, gəlsin orada da könüllü. Hamınız aiddir. Təşəssüs edin. Şəxsən mən işə çıxdığım zamanlarda xatırlayır. İndi məndən küskün düşən əmkarlarım yaxşı xatırlayırlar. Nətər 2010 11, 12, 13, 14, 15-ci illərdə. Hər il, bax, bu Facebook səhifəmdə birbaşa illik fəaliyyətimin yayırdım hesabatını. Müqavilə gəlir bir belə, xərclər bir belə, dövlətə vergi bir belə, firmanın öz hesabına qalan pul bir belə. Və tələb də qoyurdum ki, bütün hüquqi şəxslər və o cümlədən fondlar da. Hansı ki, bu deyil qanun orada, mülki qanun vericilik. İldə bir dəfə mətbuatda hesabat vermək mənim borcum deyil. Mən komersant firmadır. Komersiyası edirdim. Mən onu açıq mətbuatda deməməliyəm. Lakin devlətin vergi və sosial təminat səlahiyyətli şəxsləri gələndə buraxırdım ki, buyurun, o arxiv, o mühasib, o siz, o çayınız, o da rahat otağınız. Buyurun, işləyin. Və onlar qutarandan sonra yekun haqqını alırdım, birbaşa Xerox-lə eləyib yapışdırırdım Facebook səhifəmə ki, bu da oldu mətbuatda mənim verdiyim illik hesabatım. Hansı ki, yenə deyirəm, mülki qanunvericilik o vəzifəni, o borcu mənim üzərimə qoymamışdı. Mən o deməmədim, amma deyirdim, açırdım, göstərirdim və dalıncanda yazırdım. Fondlar, sizin boynunuza elə bir vəzifə borcu qoyublar. Buyurun, fondlar da göstərsin görək. Gəliri hardandı, çıxarı hara xərcləmisən, nə qədər qalıb.
yadınızdan çıxıb, yadınızdan çıxsa girin mənim Facebook səhifəmdə, baxın həmən illərə. Son illər xəstələnməndən bəri, yəni firmanın fəaliyyətini səhətimlə əlaqədar olaraq dayandırandan bəri mən o açıqı vermirəm. Çünki nə oldu? Özləri də baxırlar. Vergilər naziriyi də başqa naziriyi də ki, mən müvəqqəti olaraq dayandırmışam ki, güya sağalacam, Allah qoysa gəlib, oturum Mirzəli ilə məşğul olacam. Da onu da aldılar da əlimizdən, bilirsiniz. Nümayəndəlik institutunu tamamilə ləğv elədilər. Onu da keçdiniz monopoliyə. Mən həməşə danışanda tərəfin ikisinin də mürtəci hərəkətlərini qoyuram ortaya. Fərqimizin biri də budur. Fərqimizin biri də budur ki, mən tərəf olmuram. Qərəzli olmuram. Obyektiv oluram. Tərəfsiz və qərəzsiz kimin nəyi var qoyuram ortaya. İndi buyurun siz də qoyun ortaya. İstəyir hakimiyyət tərəf, istəyir müxalifət tərəf. Deyin ki, qardaş, sənin gəlin heç bir qayda qanun pozmadan kütləvi halda qayda yurdumuza adlı çağırışına görə, təbliğat təşkilatınıza görə kimisə çağırıb bir yerə incidib ya 5 maaş cərimə eləyib ya 5 il azadlıqdan məhrum eləyiblər. Yoxdur, qoya bilməzsiniz. Amma mən ad-ba-ad sadalayaram. Elə o cümlədən mənə ehtiyac yoxdur. Özünüz sadalayırsınız. Özünüz reklam eləyirsiniz. Öz də görə-görə deyirsiniz ki, ot biçən maşın, kombayn. Niyə etəliyirsən, baba, xalqın balasın o kombaynın qabağına? Ax, sən görürsən ki, sən dayandıra bilmirsən onu. O Fatmanisə yazığın, o Gülnisə ağılsızını, o kombaynın bıçağının qabağına itəliyincə, get sağın o qoğunun qabağına. Qoy o səni bilsin, səni yaralasın. Pa, lider qorunmalıdır. Onda bura bax görmə, lider qorunmalıdır. Devlətin rəhbəri qorunmamalıdır. Nətər? Hansıza bir təşkilatın lideri qorunmalıdır. Amma istər pis olsun, istər yaxşı olsun. Bu boyda devlətin və yaxud da hansıza bir devlətin rəhbəri qorunmamalıdır. Bilsiniz nətərdir? İlə bir tərsinə üzləşmişsiniz ki, Tağı Əhmədovun sözü olmasın. And olsun Allah, burcutmağa millimetr yer qoymuram. Elə bağlayıram ki, ədalətlə, haqqla, daba deyil ki. Daba deyil ki. Daba deyil ki, bir-birimizi çağıraq, gəlin Şıxova, amma əlimizdə səlahiyyəti olanda çağıraq. Səlahiyyət olmayanda dəyə qoyub, nə danışır, danışsın. Görürsünüz, amma mənlə həmən adamım. Mənim iş yoldaşlarımda çoxu buradadır, çoxu da dinləyir, çox vaxt görür, eşidir. Dəyişiklik hiss eləyirsiniz, bala. O vəzifədə olduğum vaxtla, vəzifəsiz vaxtlarımda hansı dəyişiklik var? Bir dəyişiklik görəsiniz. Hə, saç saqqal ağrıq, nitqi qabiliyyəti həmişəki kimi deyil. Səs çıxanda həmişəki kimi rupor kimi çıxıra bilməyir. Zəifliyi qocalıb. Allah qoysa, Allahın köməli ilə siz də qocalasınız da hamınız. Allah ta ki sizi qocatsın. Ölümlə qocalmaq Allah əmr edir. O bəndədən asılı deyil. Eləməyin, etməyin. Gözünüzlə görə-görə ki, gücünüz çatmır. Köhnə kişilər deyiblər ki, bir su ki səni apardı, denən arazdır, yəni güclü su. Su aparır da, balasın. Suyun apardığını görə-görə bu insanlar aparır o, selə qərq eləmək, özü də salamat qalmaq. Həmən döyüşü uduza-uduza, insanları güdaza verib, qəhrəman olan sərkərdələrdən fərq nədir? Ürəhmən sərkərdələr də sizin kimi eləyir, siz də o sərkərdələr kimi eləyirsiniz də, bala. Haqanış çox yaxşı ki,
zengelenmir hala ki, yakin duyuk düşmüyüb. Ama gün orta mən danışandan sonra təxminən bir 5 tane yine ayrı-ayrı nömrələrlə səsli mesajlar göndərib həmişə ki, elə bir kopyalayır qoyurlar, başqa bir tələb, xayiş yoxdur, elə həmişə ki, bir. Nəsə, hamısında bloklamışam, yenə elə həmişə kimi deyir. Bloklama məndə bir kamaz nömrə var, işte səndə isə bir kamaz yox, bir eşalon olsun. Nə qədər çıxırsa orada məni narahat eləmir, səssizdə qoymuşam. Mesajları atandığında sonra and olsun Allah'a da adət eləmişəm də. Bilirəm ki, onda başqa sözü yoxdur. Yalnızsa mən sözdür. Heç dinləmirəm də. Elə bir dənə barmaq vurub təmizləyib, blok eləyirəm, gedir. Kamazlarla nömrə tapsın. Mən də burada bir barmaq vurub blok eləyirəm də. Burada nə çətin var? Bu da sizin haqanışınız haqqında. Amma mənim gün ortadakı çıxışımdan sonra İrömiyyəndə deyir ki, ay Cəmal kişi, ay saqqal, nə erməni, nə türmə, ay kişi, erməni bu deyil, budur. O türmədəki erməninin, Arsen Bağdasaryanın, o YouTube-dakı videosunu qoyub, mən bu deyiləmi, mən bu deyiləm, bax, belə səsli yazılar atıb mənə. Belə desək, heç mənim üçün tayda xoş olur hərdən birdən. Hərdən birdən vallahi düzün desəniz elə darıxıram ki, bu Haqan Uşirə zəhb olmur heç olmasa. Çünki arada bir o tək darıxdığım vaxtı hərdən zənginə cavab verirəm WhatsApp-la. Görüntüsüz, görüntülü zəng eləmir. Cavab verirəm, başlayıram danışmağa. Ki heç olmasa bir vaxtım içsin. Belədir də. Yığışdırın, o trolunuzu yığışdırın. Sizinkidirsə tapşırın ki, yormasın özü. Yox, sizlərinki döyürsə, çıxın, neyin et, bircə dəfə də deyin ki, aşkılar, valla bizim elə trolumuz yoxdur. Bizlik deyil. Heç olmasa bunu deməyə bacar. Bir sözünə, siz nə eləyirsiniz, eləyin, mən sizlərin çaldığı havaya oynaya bilmərəm, məni tanıyan insanları da sizlərin çaldığı havaya geçsinlər, oynasınlar deyə bilmərəm. Bu mümkün deyil, heç bir zaman. Heç bir zaman mümkün deyil. Çünki sizin oynadığınız havaların hamısının bəstəkarı bu deyil, xarici devlətlərdir. Rusiyadır, İrandır, Amerikadır, Şaban Rəhmətliyin sözü olmasın, Almaniyadır, Frangistandır, mən də buralıyam.